Ötən gün Türkiye'de baş veren dəhşətli zəlzələdən sonra yer təxminən 3 metr hərəkət edib. Global Info az xəbər verir ki, bunu İtalyan elm adamı, İtalya Milli Geofizika və Vulkanologiya İnstitutunun rəhbəri Carlo Daglioni deyib. O, Anadolu löhfəsinin Ərəb löhfəsinə doğru ən azı 3 metr hərəkət etdiyini vurğulayıb. Mütəxəssislər bu zəlzələnin anormal dərəcədə şiddətli olduğunu və 1500-cü ildə Pazarcıqda da belə bir zəlzələ baş verdiyini bildiriblər. Həmin vaxt buna kosmik fəlakət demişdilər deyə Türkiyəli ekspert Süleyman Pampal deyib. Qeyd edək ki, dünən Türkiyənin Qəhrəmanmaraş vilayətində 7,7 bal gücündə zəlzələ olub. Son məlumata görə, zəlzələ qurbanlarının sayı 3000 nəfəri keçib, yaralıların sayı 15000-ə ötüb. Statın sonu. Əziz izləyicilər, bu və digər maraqlı xəbərlərdən anında məlumat almaq üçün kanalımıza abunə ola bilərsiniz.